Çində kosmik sınaqlar zamanı qəza baş verib. Tianbing texnoloji şirkətinə məxsus Tianlong 3 kosmik raketi daxilindəki kompüter sisteminin sönməsi nəticəsində buraxılış körpüsündən ayrılıb və havaya qalxaraq sınaq stendindən 1,5 km aralıqda partlayıb. Hadisə Henan əyalətində baş verib. Şirkətdən verilən məlumata görə hələ tam hazır olmayan raket konstruksiyaların dağılması ucbatından qəzaya uğrayıb. Hadisə yerində yanğın baş verib, amma insan tələfatı olmayıb.